başlamazdan əvvəl sizlərdən videonu maksimum bəyənməyi, paylaşmağı və fikirlərinizi şərh olaraq qeyd etməyinizi xahiş edirik ki, insanlar bu xəbərdən məlumatlı olsun. Əskərimiz həlak olub. 29 iyul 2020-ci il tarixində saat 09:15 radələrində Dövlət Sərhəd Xidmətinin Qaradağ rayonunda yerləşən Sayla hərbi hissəsinin müddətli həqiqi hərbi xidmət hərbi qulluqçusu. 2019-cu ilin aprel ayında həqiqi hərbi xidmətə çağırılmış əskər Qurbanlı Natiq Elçin oğlu təsərrüfat işlərinin görülməsi zamanı ehtiyatsızlıq səbəbindən baş vermiş bədbəxt hadisə nəticəsində vəfat etmişdir. Dövlət Sərhəd Xidmətinin mətbuat xidmətindən verilən məlumata görə Dövlət Sərhəd Xidmətinin və Hərbi Prokurorluğun əməkdaşları tərəfindən hadisə ilə əlaqədar müvafiq araşdırma aparılır. Allah rəhmət eləsin.